Bəli, bugün Dünya Çempionatının növbəti yarış gününün medal seansında ikinci final. Güləşçilərimizin iştirakı ilə ikinci final qarşılaşması. Bizim üçün həyəcanı anlar başladı yenə. Rafiqə uğurlar arzuluyoruz. İnanırıq ki, bu görüşü qələbə ilə başa vuracaq. Bəli, Rafiq Hüseynov qırmızı trikoda çıxış edir. İlk olaraq o xalça üzərinə dəvət olunur. 2021-ci ildə Oslo'da dünya çempionatında qızıl medal qazandı. Son olaraq Tokyo Olimpiya oyunlarının birinci mükafatçısı nüfuzlu yarışları sıralasaq. Avropa çempionatlarında 2022-ci ildə qızıl medal qazandı. İlk olaraq 2011-də Dortmund'da Avropa çempionatlarında qızıl medal hesabını açmışdı Rafiq Hüseynov. Roma'da da 2020-ci ildə Avropanın ən güclüsü oldu 82 kilogram çəki dərəcəsində. Avropa oyunlarının gümüş mükafatçısı, İslam Həmrəli oyunlarının qalibi və gümüş mükafatçısı eləcələ Dünya Kubokunda 2015-ci ildə Tehranda qızıl medal, daha 2 gümüş və 1 bürünç medal. Və onun rəqibi Əli Rıza Mohmadipiani, İran təmsilçisi. Rafiq Hüseynov 8-də 1 final mərhələsində Erik Şilvas ilə görüşdə 4-3 hesablı qələbə ilə mübarizəyə start verdi. 4-də 1 finalda o Qonibovu məğlub etdi 15 hesabı ilə və yarım finalda Burhan Akbudaqdan üstün oldu. İranlı güləşinin final yoluna nəzər yetirsək, 8-də 1 final mərhələsində Branko Kovacevicdən üstün oldu 8-0, 4-də 1 finalda. Ukraynalı yarım finalda isə o Moldovalı Mihail Bradunu məqlub etdi. Və görüş başlayıb, Rafiq Hüseynova uğurlar. 82 kilogram çəki dərəcəsinin final qarşılaşması. Təbii ki, bu anlarda ehtiyatlı güləşmək lazımdır. Rafiq görüşü, sakin. Sakin başlayır, səbirlə başlayır görüşü. Rafiq təcrübəli güləşçilərimizə bizim bu hər görüşdə nə eləmək lazımdır? Çox gözəl bir. Çox gözəl taktiki sistem qura bilir güləşənlər. İlk dəqiqə yekunlaşır. Yeni bir xal verildi Mohmadipianiyə və əsas məsələ burada parterdə yaxşı müdafiə olunmaqdır. Həsən Əliyevi görürük. Roma güləşi 120 komandamızın məşqçisi. İndi burada müdafiə olunmalıdır Rafiq Hüseynov. Ata bilmədi rəqibini və indi rəqibin arxasına keçir. Rafiq burada fənd icra edə bilər. Bəli, eləməlidir. Qaldırdı. Masadan kənara çıxdılar. İndi mərkəzə gəlib, ayaq üstə mübarizə davam edəcək. Ebi yox, əsas odur, parterdə rəqibinə xal vermədə, əksinə xal götürdü. İndi vəziyyət hələ ki, güləşçimizin xeyrinədir. Abi, hissəni bu cür sona vura bilsə, sona yetirsə, çatdırsa, ikinci hissədə biraz aktiv olundu, əlbəttə ki,
Petruk İranlı Kulaşçı'ya pası vereceğine. Burada artık fiziki karşılaşmadan çok taktiki karşılaşma önemli rol oynayacak. Böyle görünür hele ki. Abi böyle sakin tempte güneş devam etse galip herhalde. Artık herkes elemeden sakin, temkinli, sabrını öyle görüşü devam etti ben bu cür. Ve inşallah şu galiba kazanır. Yani ilk ise yekunlaştı 1-1 ama sonuncu halı kazanan temsilçimizdi. Bu ise o demektir ki üstünlüğü hele ki bizim tarafımızdadır. Yani bu hesap Rafiq Hüseynov'u kızıl medala doğru aparır. Hem Hüseyin Aliyev hem de baş məşqçi Aleksandr Tarakanov gösterişlerini verir. Yani öz beyninde de müəyyən planlar qurub. Fərd olarak Rafiq Hüseynov rəqibi artık ilk 3 dəqiqədə təhlil edə bildi. Təcrübəli idmançımız. İndi çalışıb aktivli kazanmalı ki, rəqib partiyaya koşulmalı. Rəqib partiyaya koşsa, inanan ki, Rafiq Hüseynov sevimli fəndi izin edəcək. Təxminən ilk dəqiqəni fəal güləşdə keçirməli. Fəal güləşdə keçirməli. İlk dəqiqə çox önəmlidir bu baxımdan. Qabili, qabili, bez artırmaq lazım ki, rəqib xəbərdən gəlsin. Diqqətli olmalıdır. Xalçından kənara çıxarmağa çalışdı İranlı güreşçi. Həsən Əliyev de kənardan onu deyir. Bir qədər fəal güreşib. Fəallığı davam etdirib. Parter kazanmaq lazımdır. Ona doğru gedir. Ona doğru iş gedir. Biraz artırmaq lazımdır. Hala Rafiq indi öz Semir Fendi icra eləməlidir. Bir de onu icra eləsə inşallah görüşü qələbə ilə başa vurar. Yani bir halını aldı Rafiq Hüseynov 2-1. Buradan da bütün gücünü toplayıb bir fend icra edə bilsə o zaman vəziyyət bir xeyli yaxşı olacaq bizim üçün. Rəqibini götürməyə çalışır. Özü üçün əlverişli bir zəmin yaradır. Allah'ın arasını rəqibi. Başım biraz tələsdi. Diqqətli olmalıdır. Mohamed Piyani hücumda olacaq yəqin ki bu andan etibarən. Bəlkə rəqibin səhvini gözləməlidir Rafiq Hüseynov indi. Maksimum diqqətli olmaq tələb olunur Rafiqdən. Yani bu da tam səbəbən bu divanı. Artıq hərəkət eləmək olmaz. Döşəyin qıranda zolan hiss eləmək lazımdır. Ən əsas şərtlərdən belə vəziyyətdə odur ki, döşəyədən çıxmaq olmasın. Fəallığı azaltmamalı Rafiq Hüseynov. Son dəqiqə keçidə qədər bu cür davam etməlidir. Güləşin tempin aşağı salma. Çalışmaya güləşin tempin aşağı salsın. Yani son 10-15 saniyəndə səbirli olsa o zaman artıq parter vəziyyəti aradan qalxacaq. Son dəqiqə keçid almışıq. Yəni ki parter vəziyyəti olmayacaq artıq. Beraber görüş edir. Yani burada pasivlik yoktu. Artık fiziki mübarizənin anı yetişir. Son 40 saniye. Yani səbirini olmayı gözlemelidir. Tem vermek lazımdır. Sakin, əksinə. Güreşin tempini aşağı salmak lazımdır.
Benzersizlikten sonra Rafiq Şenov'da kızıl medala doğru yaxınlaşır. Son 25 saniye. İkinci dəfə dünya çempionluğuna yaxınlaşır Rafiq Şenov. Muhammad Piyaniyev son saniyelerde bəli, bu anlarda artık bu anlarda da dözsə o zaman qarşılıq versə rəqibə. Biraz da yığacağım olsa biraz da yığacağım. Biraz da yığacağım. Toplamalıdır artık Muhammad Piyani körte bir de olsa hücuma atılır. Son saniyeler 4, 3, 2, 1, 0. Görüş bitti. Görüş bitti Rafiq Şenov. İki qat dünya çempionu ardıcıl ikinci kızıl medal geldi bugün. İkinci finalımızı da götürdük. Çok gergin görüş oldu hakikaten de. Fiziki güç, taktiki gelişlerin mübarizası oldu. Rafiq Şenov, təcrübəli idmançımız. Fərdi olarak da bu görüşə necə yüksək səviyyədə özünü hazırlamışdı. Bu da hiss olundu. Həsən Əliyevlə sevincini bölüşür. Bəli. İkinci qızıl medal gəldi. Rafiq Hüseynov ikinci dəfə dünya çempionu oldu. Rafiq Hüseynovun şəxsi məşqçisin. Bütün yığma komanda məşqçilərini təbrik edir. Yüksək nəticə ilə, uğur ilə. Rafiq Hüseynovu da təbrik edirik. Çox gözəl qələbədir. Parlaq qələbədir. Taktik bir gedişlə, çox təmkinlə. Səbirlə görüşü sona çatdırdı öz xeyrinə. Əhsən, Əhsən bir daha təbrik edirik. Bəli, kariyerasına ikinci qızıl medalı da əlavə etdi. İranlı güləşçi də çətin anlar yaşatdı Rafiq Hüseynov. Həqiqətən parterdə xüsusilə də yaxşı müdafiə olundu. Amma ilk hissədə İranlı güləşçinin həmin o parter vəziyyətində əks həmlə edərək bir xal götürməyi həll edici oldu. Əli üç rəngli ay ulduzlu bayrağımızla ikinci dəfə dövrə, qələbə dövrəsi vurulur Belqradda. Mən dünən də qeyd etdim, Rafiq Hüseynov bütün görüşlərin çox gözəl taktik xodlarla, taktik gedişlərlə bütün görüşlərin çox gözəl qurur. Təl Dünya Şempiyonatında zədəsi imkan vermədi Rafiq Hüseynova tam gücü ilə çıxış etsin. Amma bu dəfə tam hazır vəziyyətdə idi və sübut etdi ki, Rafiq Hüseynov bu yaşda bu uğuru qazanmaq mümkündür. Jurnalistlərə çox sual verir Rafiq Hüseynovun yaşıyla bağlı, kariyasının başa vurmasıyla bağlı və Hüseynov hələ güləşə davam edəcəyini bildirdi və Avropa çempion oldu, dünya çempion oldu, olimpiya oyunlarında bürünç medal qazandı. Bu cür nüfuzlu yarışlarda, bu cür uğurlar hər halda Rafiq Hüseynovun hələ yoluna davam edəcəyinə işarədir. Yəni, hiss olunur ki, hələ o güləşə atma tez olunur ki. İkinci dəfə Belqradda dövlət himnimiz səslənəcək. Əvvəlcə Eldəniz Əzizlinin